Xalq artisti Valeh Kərimov Mingəçevir Dövlət Dram Teatrında quruluşçu rejissor kimi işə başlayıb. Bu barədə Lentaza danışan aktyor bildirib ki, Mingəçevir Teatrında həm aktyor, həm də quruluşçu rejissor kimi çalışacaq. Artıq ilk tamaşanı hazırlayıb təhvil vermişəm. Premyeramızda baş tutub. Yenidən səhnədə olmaq mənə yeni enerji verib. Yolunuz düşsə, buyurun gəlin Mingəçevirə, maraqlı tamaşalardan zövq alın, o bildirib. Qeyd edək ki, bir müddət öncə aktyorla telefon söhbətimiz zamanı o işsiz olduğunu və yaradıcılığında heç bir yenilik baş verməməsinə görə əsəbləşdiyini bildirmişdi. Valeh Kərimov teatrda və kinoda çoxlu sayda maraqlı obrazlar yaratsa da, xalqın yadında Bəxt Üzü filmindəki Moşu obrazı ilə daha çox qalıb, daha çox sevilib.